أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Allah Adem'e bütün şeylerin adlarını öğretti. Sonra onları meleklere gösterip dedi. Doğru danışanlarsınızsa, bunların adlarını mənə deyin. Onlar dedilər, sən pak və müqəddəssən. Sənin bizə öyrətdiklərindən başqa bizdə heç bir bilik yoxdur. Həqiqətən sən bilənsən, müdriksən. Bir zaman biz mələklərə, Adəmə səcdə edin dedikdə, İblisdən başqa hamısı səcdə etdi. O imtina edib, təkəbbür göstərdi və kafir oldu. Biz dedik, ey Adəm, sən zövcənlə birlikdə cənnətdə sakin ol və orada rahatlıqla nemətlərimizdən istədiyiniz yerdə yeyin için təkcə bu ağaca yaxınlaşmayın. Yoxsa zalimlərdən olarsınız. Şeytan isə o ağacla onları çaşdırıb, olduqları yerdən çıxartdı. Biz dedik, bir-birinizə düşmən olaraq aşağı enin, yerdə sizin üçün müəyyən olunmuş vaxta dək məskən və güngüzaran vardır. Allah Adəmi, Nuhu, İbrahimin nəslini, və İmranın nəslini seçib, aləmlərdən üstün etdi. Onlara Adəmin iki oğlunun gerçək əhvalatını oxu. O zaman ikisi də qurban vermiş, onların birindən qəbul edilmiş, digərindən isə qəbul edilməmişdi. Qurbanı qəbul olmayan oğlu öz qardaşına demişdi, Səni hökmən öldürəcəyəm. Qardaşı da ona belə demişdi, Allah ancaq müttəqilərdən qurban qəbul edər. Sizi xəlq etdik, sonra sizə surət verdik, sonra da mələklərə Adəmə səcdə edin dedik. İblisdən başqa hamısı səcdə etdi. O səcdə edənlərdən olmadı. Ey Adəm, sən zövcənlə birlikdə cənnətdə sakin ol. Bəyəndiyiniz yerlərdə yeyin, ancaq bu ağaca yaxınlaşmayın. Yoxsa özlərinə zülm edənlərdən olarsınız. Şeytan onların bir-birindən gizli qalan ayıb yerlərini özlərinə göstərmək üçün onlara pıçıldayıb dedi, Rəbbiniz sizə bu ağacı yalnız ona görə qadağan etmişdir ki, siz mələk və ya cənnətdə əbədi qalanlardan olmayasınız. Üstəlik onlara, şübhəsiz ki, mən sizin nəsihətçilərinizdənəm deyə and içdi. Beləliklə, şeytan onları toğlayaraq cənnətdən aşağı endirdi. Hər ikisi ağacdan datdıqda, Ayıb yerləri özlərinə göründü və onlar cənnət ağaclarının yarpaqlarından ayıb yerlərinin üstünə örtməyə başladılar. Rəbbi onlara belə müraciət etdi. Mən sizə o ağacı qadağan etmədimmi? Və şeytan sizin açıq-aşkar düşməninizdir demədimmi? Hər ikisi, ey Rəbbimiz, biz özümüzə zülm etdik. Əgər bizi bağışlamasan və bizə rəhm etməsən, əlbəttə ziyana uğrayanlardan olarıq, dedilər. Allah dedi, bir-birinizə düşmən kəsilərək yerə inin. Yerdə sizin üçün müəyyən vaxta qədər qərar tutacağınız məskən, və faydalanmaq üçün istifadə edəcəyiniz şeylər vardır.
Allah dedi, siz orada yaşayacaq, orada öləcək və oradan çıxarılacaqsınız. Bir zaman mələklərə, Adəmə səcdə edin demişdik. İblisdən başqa hamısı səcdə etdi. O dedi, mən sənin palçıqdan yaratdığına mı səcdə edəcəyəm? Biz Adəm oğullarını hörmətli etdik. Onları quruda və dənizdə minik üstündə daşıdıq. Onlara pak ruzilər verdik. Və onları yaratdıqlarımızın çoxundan xeyli üstün elədik. Bir zaman biz mələklərə, Adəmə səcdə edin demişdik. İblisdən başqa hamısı səcdə etdi. İblis cinlərdən idi. O, Rəbbinin əmrinə boyun əymədi. Onlar sizin düşməniniz olduğu halda, siz məni qoyub, onu və onun nəslini özünüzə dost mu tutursuz? Zalimlar üçün bu necə də yarıtmaz mübadilədir. Onlar Allahın nemət bəxş etdiyi peyğəmbərlərdən Adəmin və Nuhla birlikdə gəmidə daşıdığımız kimsələrin nəslindən, İbrahimin və İsrailin nəslindən seçib haqq yola yönətdiyimiz kimsələrdəndir. Onlar özlərinə mərhəmətli Allahın ayələri oxunduğu zaman səcdəyə qapanıb ağlayanlardır. Biz bundan əvvəl Adəmlə də əhd bağlamışdıq. Lakin o əhdi unutdu və biz onda əzm görmədik. Bir zaman mələklərə Adəmə səcdə edin demişdik. İblisdən başqa hamısı səcdə etdi. O səcdədən imtina etdi. Biz dedik, ey Adəm, bu həm sənin, həm də zövcənin düşmənidir. O sizi cənnətdən çıxartmasın, yoxsa bədbəxt olarsan. Sən orada nə ac qalacaq, nə də çılpaq olacaqsan. Sən orada nə susayacaq, nə də bürküdən əziyyət çəkəcəksən. Şeytan ona vəsvəsə edib dedi, ey Adəm, sənə əbədiyyət ağacını və tükənməyəcək bir mülkü göstərimmi? İkisi də ondan yedilər və ayıb yerləri özlərinə göründü. Onlar üstlərinə cənnət ağaclarının yarpaqlarından örtməyə başladılar. Beləliklə, Adəm Rəbbinə asi olub, səhv yol tutdu. Sonra Rəbbi onu seçib tövbəsini qəbul etdi və onu doğru yola yönəltdi. Allah buyurdu, bir-birinizə düşmən kəsilərək hamınız buradan yerə inin. Məndən sizə doğru yol göstəricisi gəldiyi zaman hər kəs mənim doğru yol göstərən bələdçimin ardınca getsə, nə yolunu azar, nə də bədbəxt olur. Nuhun qövmünə, Ad və Səmud tayfalarına və onlardan sonra gələnlərə bənzər bəlanın gəlməsindən qorxuram. Allah bəndələrə zülm olunmasını istəməz. Əgər üz döndərsələr, de ki, mən sizi də Ad və Samudu saran ildırıma bənzər bir ildırımın sarsıda biləcəyindən xəbərdar edirəm. Ad xalqına gəlincə, onlar yeryüzündə haqsızcasına təkəbbür göstərib, bizdən daha qüvvətli kim ola bilər, dedilər. Məyər onları yaradan Allahın onlardan daha qüvvətli olduğunu görmürdülərmi? Onlar ayələrimizi sadəcə inkar edir.